Hər vaxtınız xeyir olsun, əziz kanal istifadəçiləri. Uzun zaman fasilədən sonra növbəti sınaqda sizlə görüşürük. Bu götürdüyüm sınaq Master School hazırlıq kurslarının, yəni tədris mərkəzinin təşkil etdiyi sınaqda. İstəyirəm ki, baxaq bəzi nümunələrə. Burada bundan. Deməli, birinci 15 sualdır. Bildiyiniz kimi bu sualları təhlil edəcəyik bərabər şəkildə və ümumi nəticə çıxaracaq. Hər sualı izah edərkən sizə ümumi məlumat da vermək istəyirəm. Deyir ki, biri mürəkkəb feil deyil. Mürəkkəb feillərə həmçinin tərkibi feillər də adlandırılır. Və mürəkkəb feil olması üçün onun iki sözdən ibarət olması lazımdır. Namaz qılmaq, kömək etmək və isti olmaq tərkibi feillərdir. Bunlar tərkibi feil olduqlarına görə mürəkkəb feil sayılırlar. Sağollaşan sözü buradan baxanda, birinci dəfə baxanda adama mürəkkəb feil təsiri bağışlamır. Amma sağollaşan sözünün özü də mürəkkəb feildir. Çünki sağ və ol, yəni sağ olmaq sözünün birləşməsindən yaranmışdır. İstisna feillərdəndir ki, birlikdə yazılır mürəkkəb feildir. Vurhavur sözü isə isimdir. Və aha bitişdiricisi ilə yaranmış isimdir. Ona görə biz bunu mürəkkəb feil hesab edə bilməliyik. Bu baxımdan doğru cavab variantı olaraq biz Y bəndini götürməliyik. Buradan mən markeri götürək. Deməli, doğru cavab variantı oldu. Deməli, vurhavur. Çünki o söz, deməli, bu söz sayılmır. Yəni, mürəkkəb feil sayılmır. Bunu eləmək olmadı. Bir deyə gözür istəyirəm. Sonra ayda belə olur bu. Bir dəqiqə özür istəyirəm. Nəsə. Bütün funksional üsluplar üçün ortaq olan cəhət. Biz yadımıza salırıq ki, üsluplar hansılarda üslubiyyət bəhsindədir və üslubiyyət bəhsini yaxşı mənimsəmək üçün yaxşı olar ki, həmin mövzunu bir dəfə oxuyasınız. Və iki dəfə hətta çox yaxşı olar. Daha rahat və daha dərindən mənimsəməyiniz üçün beləliklə sizin yadınızda daha yaxşı qalacaq. Elmi terminologiyadan geniş istifadə bütün funksional üsluplarda yoxdur. Ən çox elmi üslubda özünü göstərir. Obrazlıq və məcazi isə hamısında yoxdur. Daha çox bədidə. Dəqiq, konkret və standart ifadələrdən bu da elmi üslubun xüsusiyyətidir. Bədii təsvir və ifadə vasitələrindən bu da bədii üslubun göstəricisidir. Amma dilimizdə olan bütün funksional üsluplar mütləq dilin fonetik, leksik və qrammatik normalarına tabi olmalıdır. Normalar haqqında yaxşı olar ki, təkrarlayasınız ki, sizə daha rahat gəlsin. Həm sadə, həm də düzəltmə söz kimi düşünülə bilən söz hansıdır? Biz burada, deməli, fikir verməliyik ki, gəlin buradan yazım, sonra silinəcək, amma ibi yox. Deməli, sadə olanda kök ya qrammatik şəkilçi olur, düzəltmə olanda ya da ki, və yaxud da ki, kök olur. Düzəltmə olanda isə kök və leksik şəkilçi olur. Bu baxımdan da, məsəl üçün, qorxudur sözündə və yaxud da ki, qorxudur sözündə sözün kökü qorxu, yəni artıq leksik şəkilçi var. Biz bunu düzəltmə, sadə kimi hesablaya bilmərik. Ələ, əl, ələd, artıq burada leksik şəkilçi kimi var. Gözlədin sözündə və yaxud da ki, sən gözlədin. Hər ikisində də sözün kökü gözdü, gözdən gözlə yaranır. Gülüşün sözündə də və yaxud da ki, gülüşün, bir də gülüşün. Hər iki sözdə də gül sözün köküdür. Üç burada leksik şəkilçidir. Amma turşu sözünü isə biz həm sadə söz kimi götürə bilərik, həm də düzəltmə. Həm də düzəltmə söz kimi götürə bilərik. Bunları siləyik. Həm sadə olur turşu sözü, həm də düzəltmə. Məsəl üçün, turşu sevmirəm. Yəni, turş bir şeyi sevmirəm. Burada turş sözün kökü olur. Turş sözün kökü olur. Turş sözün kökü yazmadım. Turş sözün kökü olur. U burada qrammatik şəkilçi olur. Yəni turşu sevmirəm. Nəyi sevmirəm? Yəni turş olan bir şeyi sevmirəm. Bir də turşu sevirəm və yaxud turşu sevirəm ya. Məsələn turşu qoydum
Neyi koydum? Turşunu koydum. Turşu sözünde artıq onda turşu, həmin məsəl üçün tərəvəzlərin turşusunu ki qoyulur, o nəzərdə tutulur. Yəni bir təsiri hal kimi nəzərdə başa düşmək olur. Bir də turşu sözünün düzəltmə isim kimi başa düşmək olur. Sonra qoşma işlənmiş cümlə nə istəyir bizdən? Deməli, ən çox belə sual düşəndə lalə ilə bizə verirlər. Çünki biz bilirik ki, lalə həm bağlayıcı, həm qoşma, həm də zərtdüzəldən şəkilçidir. Əgər laləni və ilə əvəz edə biliriksə, onda olur bağlayıcı. Məsələn, atamla anam içəri girdi. Kim? İndi sual verir və yaxud da və ilə əvəz edək. Atam və anam. Deməli, burada bağlayıcıdır. Mən qələmlə yazıram. Nə ilə yazıram? Qələm ilə. Burada qoşmadır. Məsəl üçün, uşaq həyəcanla hərəkət edirdi. Necə hərəkət edirdi? Həyəcanla. Buradakı lalə isə artıq zərtdüzəldən şəkilçidir. Bizdən də qoşma istəyirsək, onun qoşulduğu bir əşyanı bildirir. Baxsaq, qız həyəcanla danışırdı. Lalə burada zərfdir. Rəssam tablo üzərində səylə çalışırdı. Şəkilçidir, qoşma deyil. Ana oğlunu təmtəraqlığa yola saldı. Burada da lalə eyni ilə şəkilçidir. Əsgərlərimiz mühasirəni asanlıqla yardılar. Necə yardılar? Yenə də şəkilçidir. Yəni, necə deyim, qoşma deyil. Aysel telefonla danışırdı. Aysel telefon ilə danışırdı. Burada isə onun qoşulduğu bir obyekti bildirir. Uyğunsuzluğu göstərin. Biz ümumiyyətcə yadımızda saxlamalıyıq ki, söhbət... Biz yadımızda saxlamalıyıq ki, söhbət deməli gedirsə də ki, çox mənalı sözlər, antonimlər və sinonimlər. Çox mənalı sözlər, sinonimlər və antonimlərdən həmişə eyni nitq səsinə aid olmalıdır. Bu onun tələbidir. Eyni nitq səsinə aid olduqda onda düzgün sinonim işlənər, düzgün antonim. Yəni ola bilər ki, bəzi sözlər bir-biri ilə həqiqətən də yaxın mənalıq bildirsin, həqiqətən də çox mənalıq bildirsin, amma daha doğrusu əks mənalıq bildirir. Amma eyni nitq səsinə aid deyilsə, həmin sözləri sinonim, antonim və ya da çox mənalı kimi götürə bilmərik. Amonimin də bunlardan fərqi o idi ki, amonim deyir ki, mən həm eyni, həm də müxtəlif nitq səslərinə aid ola bilərəm. Burada da güclü, zəif eyni nitq səsidir və antonimdir. Müharibə, sülh eyni nitq səsidir, antonimdir. Müxtəsər, geniş eyni nitq səsidir, antonimdir. Xeyirxah, bədxah eyni nitq səsidir, antonimdir. Amma qəmli və sevinc sözləri isə başa düşürəm. Məna baxımından bir qədər əksiklik var onlarda. Amma qəmli sözü sifətdir, sevinc sözü isə isimdir. Ona görə düzgün cavab variantı olaraq C bəndini götürə bilmərik. Hansı cümlədə təyin əvəzi işlənməmişdir? Gəlin təyin əvəzlikləri yadımıza salaq. Hər, öz, bütün, filan. Özür istəyirəm. Hər kəs onu öz yerində görə bilirdi. Öz, təyin əvəzlik var, getdi. Burada onun bütün suallarına cavab verdilər. Bütün, təyin əvəzlikdir, bu da getdi. Hər kəsim zamanı bizə gələrdi. Burada hər kəsdən söhbət getmir. Hər kəsim zamanı, yəni kəsim zamanları çoxdur, hərdən bir də gəlir. Amma bu deyir ki, hər kəsim zamanı bizə gələrdi. Burada da hər təyin əvəzlikdir, getdi. Həmişə bütün suallarını bizə saxlayardı. Bütün təyin əvəzlikdir, bu da getdi. Hər kəsin bu məsələyə fərqli baxışı vardı. Hər kəs qeyri-müəyyən əvəzlikdir. Bu işarə əvəzlikdir. Deməli, bu cümlədə təyin əvəzlik işlənməyib. Xarici görünüş və zəriflik həm də daxili gözəlliyi saflığa əks etdirməlidir cümləsində sözlərin morfoloji təhlili ilə bağlı səhvi göstərin. Əks etdirməlidir vacib şəklində olan feildir, təsirlidir. Bəli, mallı mənə vacib şəklin şəkilçisidir. Təsirli olan da bir növ nəyi sualına cavab verir. Əks etdirməlidir sual verir nəyi? Deməli, onda təsirli feildir. Xarici və daxili düzəltmə sifətləridir. Bəli, xaric və daxil sözlərindən yaranıb necə sualına cavab verir? Görünüş və zəriflik düzəltmə isimlərdir, adlı haldadır, bəli. Görünüş və zəriflik düzdür. İndi gəlin baxaq. Və həm də tabesizlik bağlayıcılarıdır, bəli. Və deməli, birləşdirmə bağlayıcısıdır, həm də iştirak bağlayıcısıdır, tabesiz bağlayıcılardır. Gözəlliyi, saflığı isimləşən sifətlərdir, təsir yalan şəkilçisi. Xeyr, bunlar sifət deyil, gözəlliyi, saflıq sözləri isimdir. Ona görə də düzgün cavab variantı olaraq, yəni səhv fikir yevəndidir. Hansı feil məçul və qayıdış növlərində fərqli şəkilçi qəbul edə bilər?
Deməli, burada cavab, doğru cavab variantı olacaq D bəndi. Ümumiyyətcə, məçhul növ, qayıdış növ nə idi? Məçhul növ, ı-ın, qayıdış növ də ı-ın şəkilçiləri ilə yaranır. Bəzən elə sözlər olur ki, məsəl üçün, qapı açıldı, kim tərəfindən açıldı bilmirik, ı şəkilçisi qəbul edib və məçhul növdədir. Amma gül açıldı, gülü siz açmırsınız, mən açmıram, o açmır. Gül öz-özünə açılır, düzdürmə. Il şəkilçisi deməli həm qapı açıldı sözündə, həm qapı açıldı deyəndə məçhul növ, gül açıldı deyəndə isə deməli qayıdış növ kimi başa düşmək olur. Burada isə deyir ki, fərqli şəkilçi qəbul etsin. Məsələn, burada söhbət deyindi sözüdür. Dey sözüdür daha doğrusu, dey bəndi. Demək, əgər deyindi deyiriksə, insan öz-özünə deyinir. Kimsə bizim yerimizə deyinmir. Bu qayıdış növdədir. Amma deyildi, məsəl üçün, ona bir söz deyildi, amma bilmirik ki, bu söz kim tərəfindən deyilib. Ona görə deməli, deyindi və deyildi olaraq fərqli növlərdə biz bu şəkilçini götürə bilərik. Cümlələrin birində fe'li sifət isimləşmişdir, özür istəyirəm. Ümumiyyətcə, fe'lin təsriflənməyən formaları var. Baxın, əsasən tələbələr nədə çaşırlar? Fe'lin təsriflənməyən formalarını fe'l kimi götürmürlər. Xeyr, adından da göründüyü kimi fe'li sifət, fe'li bağlama və məsdər. Bunlar fe'lin həm deməli fe'lin iki növü, böyük növü var, təsriflənən və təsriflənməyən. Təsriflənən fe'llər zamana, şəxsə görə dəyişənləri idi. Təsriflənməyənlər isə heç biri olmur, məsdər, fe'li sifət və fe'l bağlamadır. Və biz buradan deməli fe'li sifəti istəyir. Fe'li sifətin şəkilçilərini yadımıza salaq. Dıq, mış, acaq, ası, malı, an. Və buradan 4 dənə şəkilçi amonim idi. Malı məli şəkilçisi, ası, acaq, a bir də ıb var idi, unutdum. Ib şəkilçisi amonimdir. Fe'li sifətinin isimləşməsi üçün ismi xüsusiyyətlərini, yəni cəm şəkilçisi, mənsubiyyət şəkilçisini, hal şəkilçisini qəbul etməsi lazımdır. Əgər isimləşirsə, kimi, nəyi, kimə, nəyi, yəni isminin suallarına cavab verir. Yox, əgər fe'li sifət isimləşmirsə, onda böyük ehtimal necə sualına cavab verəcək. Hamı onu təzə yazdığı, dığı, diri, dıq şəkilçisidir. Saitlə başlanan şəkilçi artırdığına görə qının qıya keçməsi müşahidə olunur. Təzə yazdığı kitabdan, hansı kitabdan, təzə yazdığı kitabdan. Çoxlu görüləsi işlərimiz var, necə işlərimiz var, görüləsi işlərimiz var. Bu bayramda bütün küsürlər barışır. Küsür sözü ümumiyyətcə burada bu cümlədə fe'li sifəti yoxdur. Küsürü sifətdir və sifət isimləşib burada. Kim barışır? Küsürlər. Yəni fe'li sifət isimləşməyib. Bağçadakı təzə açılan güllərə toxunma. Hansı güllərə? Təzə açılan güllərə. Və bu baxımdan da biz təzə açılan sözünə fe'li sifət götürürük, amma isimləşməyib. Bildiklərim dıq, dik, duq, dük. Fe'li sifət şəkilçisidir. Lər hal şəkilçisidir. İm deməli cəm şəkilçisidir. Yox, lər cəm şəkilçisidir. İm mənsubiyyə şəkilçisidir. İn hal şəkilçisidir və halla fe'li sifət ismə məxsus olan şəkilçiləri qəbul edib, deməli nə edib? İsimləşib. Bildiklərimin hamısını ona danışdım. Neyi danışdım? Mənim bildiklərimin hamısı. Yəni gördüyünüz kimi burada ismə məxsus olan şəkilçiləri qəbul etdiyinə görə isimləşməni müşahidə edə bilirik. Hansı nümunədə ilk söz say kimi düşünülməyə bilər? Çox maraqlı testdir. Onu bizə lazım idi. Neçəsi bizə lazım idi? Onu. Başqa cürə düşünə bilmirik bu cümləni. Beşi bizə lazımdır. Neçəsi bizə lazımdır? Beşi. Çox adam elə bilir ki, sənin bu işdə əlin var. Nə qədər adam? Çox adam. Birincilərin yenə də fəallığı hiss olunurdu. Birinci isimləşsə belə kimin və yaxud da ki, kimlərin isimləşsə belə say olaraq qalır. Amma B bəndində isə onlarla piyada gəlmişdi. Bir də onlarla piyada gəlmişdi. Biz burada onlarla piyada gəlmişdi deyəndə say kimi başa düşürük. Yəni onlarla, yüzlərlə, minlərlə say olaraq. Bir də deyirəm ki, onlarla piyada gəlmişdi. Yəni onlar ilə onlara qoşulub gələn piyadalar deyir bizə. Deməli, onlarla həm də biz qeyri-müəyyən miqdar, qeyri-müəyyən əvəzlik kimi də başa düşə bilər. Yəni, təkcə say kimi işləmir. Ona görə düzgün cavab variantı olacaq B. Biri quruluşçu, digərindən fərqlidir. Deməli, quruluşuna görə təhlil edirik. Bozarmaq sözü bozdan yaranıb, ar leksikdir. Ağarmaq sözü, deməli, bu ağdan yaranıb, ar leksikdir. Otarmaq sözü otdan yaranıb, ar leksikdir. Yaşarmaq sözü yaşdan yaranıb, ar leksikdir. Amma qızarmaq sözündə isə qızarmağın qız sözü ilə heç bir əlaqəsi yoxdur. Ona görə qızar sözün köküdür. Maq, məq isə bildiyimiz kimi qrammatik şəkilçidir. Ona görə də quruluşuna görə sadə olur.
və digərlərindən də fərqlənən məhz budur. Çünki B, C, D, E variantları düzəltmə olur, A vəndi isə sadə olur. Aşağıda təqdim olunan nümunədə iki yerdə nöqtələrin yerinə sözlər yazılmalıdır. İdarənin ştampı, həqiqətən Orxan Əliyev, Vahid Oğlu, 1990-cı ilin mart ayından Nizami rayonu 227 sayılı orta məktəbdə Azərbaycan dil ədəbiyyat müəllimi işdir. Burada söhbət baxan kimi yadımıza nə düşür? Arayışdan gedir. Arayış və doğru cavab variantı da olacaq Nizami rayon təhsil şöbəsinə təqdim etmək üçün verilir. Əməli yazı nümunələri hər imtahan düşən testlərdən biridir. Ona görə yaxşı olar ki, əməli yazı nümunələrini gözdən qaçırmayasınız. Burada test bitdi. Bir dəqiqə qayıdaq. Davamla buradadır. İlkinin qəlbi məncə sakitləşmişdi. Təhlil eləyə sakitləşmişdi. Nə sakitləşmişdi? İlkinin qəlbi. Nə sakitləşmişdi? İlkinin qəlbi. İlkinin qəlbi. Məncə burada deməli modaldır. Cümlədə ara söz olaraq işlənmişdi. Ona görə təhlil olunmur. Fəli xəbərlidir, bəli, sakitləşmişdi, nə etmişdi? Müəyyən şəxsi cümlədir. Ümumiyyəcə, sadə cümlənin müəyyən, qeyri-müəyyən, şəxsi və ümumi şəxsi cümlələri, ümumi şəxsi kimi cümlələrin növləri var daha doğrusu. Müəyyən şəxsi cümlədə deyir ki, mənim mübtədam olur, uzaq başı olmasa belə, məni rahatlıqla bərpa edə bilirsiniz. Mübtədə xəbər əsasında olur bu cümlələr. Müəyyən şəxsi cümlədir, bəli, sakitləşmişdi, nə sakitləşmişdi? İlkinin qəlbi mübtədə məlumdur, geniş cümlədir, yox. Deməli, geniş cümlə nədir? Müxtəsər cümlə nədir? Geniş cümlə olması üçün, deməli, ikinci dərəcəli üzvlər olmalıdır. Müxtəsər cümlədə isə sadəcə mübtədə və xəbər olur. Əgər bir cümlə yalnız mübtədə və xəbərdən təşkil edilirsə, həmin cümlə sadə cümlədir. Yox, əgər təyin, tamamlıq və zərflik də işlənirsə, həmin cümlə olur geniş cümlə. Burada da baxan sakitləşmişdi, nə sakitləşmişdi, ikinin də qəlbi. Mübtədə xəbər. Deməli, mübtədə xəbərdən ibarətdirsə, bu cümlə müxtəsər cümlə olacaq. C bəndini də sevirib geniş cümlə. Geniş cümlə ola bilməz. Çoxaltma dərəcəsində olmayan sifəti. Baxın, hər sınaq izah edəndə dönə-dönə toxunduğum nöqtələrdən biridir. Sifətin dərəcə şəkilçiləri mütləq sifətin üstünə artırılmalıdır. Ola bilər nədəsə çoxlu, necə deyim, çoxaltma məzmunu olsun. Amma onu çoxaltma dərəcəsində olan sifət götürə bilmirik. Çünki çoxaltma dərəcəsində olması üçün şəkilçinin, yəni sifətin üzərinə artırılmalıdır həmin şəkilçi. Tünd göy düzdür, çoxaltma dərəcəsindədir. Qıpqırmızı çoxaltma dərəcəsindədir. Dümdüz çoxaltma dərəcəsindədir. Zilqara çoxaltma dərəcəsindədir. Amma bumbuz isə çoxaltma dərəcəsində deyil. Çünki kökə baxan buz isimdir. Biz sifətin dərəcə şəkilçilərini nəyin üzərinə artırırıq? Sifətin üzərinə artırırıq. Buz sözü isim olduğuna görə bumbuz sözünü çoxaltma dərəcəsində olan sifət götürə bilmirik. Nümunədə obrazlıq göstəricisinin tam sırasını göstərin. Səbir acıdır, meyvəsi şirindir. Meyvəsi şirin. Baxın, adından da görünür ki, mən avtomatik nə dedim? Şirindir. Və dir orada ixtisar olmanı elə siz saya bilərik. Bunu, bu da qramatik səviyyənin, yəni qramatik göstəricinin nümunəsidir. Şəkilçi ixtisar olunub. Və acı səbir olmaz. Ona görə də burada da məcazilik var. Məcazilik də özünü leksik səviyyədə daha yaxşı göstərir. Və bu haqda, deməli, bədii kanalda var, bədii üslub və onun səviyyə göstəriciləri 3 dərs 3 hissədən ibarətdir. Yaxşı olar ki, həmin dərsi izləyəsiniz, onda sizə üslublar, səviyyə göstəriciləri tam aydın olacaq. Epitetdir, təşbehdir, leksik səviyyədir, qramatik səviyyədir, fonetik səviyyədir, hamısı sizə həmin dərsdə tam detallı şəkildə izah etmişəm. Yaxşı olar ki, həmin dərsə baxasınız, digər YouTube-da olan videoları izləyəsiniz və sınaqları dinləyin. Hər birinizə qarşıdan gələn imtahanda bol uğur arzulayıram. İnşallah ki, bu qədər öyrətdiklərimin, yəni öyrətdiklərim dərkən, yəni məlumat, ötürdüyüm informasiyaların sizə bir faydası dəyər. Kanala abunə olmağı və videonu bəyənməyi isə unutmuruq. Növbəti video dərslərdə görüşmək ümidi ilə hər zaman sevin və sevgi ilə qalın.